Bu yerdə məşhur romanalıların adlarına çəkmək istərdim. Süleyman Vəliyev, Enullah Ağayev, Zina Salamzadə, geologiya sahəsində məşhur ad çıxarmış ilk diplomlu alim geoloq Baba Babazadə. Əmim neft daşlarında işləyirdi və bu adı mən tez-tez eşidirdim. O söyləyirdi ki, neft daşlarına Babazadə gəmisi ilə gedirik və mən o zaman fərqində deyildim, çox kiçiydim, amma bir yaş həddi gəlib çatır və mən həmin o zamanlar eşitdiyim insanlar haqqında əyanı olaraq sirdaşda sizə söhbət açıram və Baba Babazadəyə məxsus olan Ramana kəndindəki mülk, bax, buradır. O, neft sahəsində sosialist əməyi qəhrəmanı adını almış ilk azərbaycanlıdır və mən düşünürəm ki, belə insanların sayı çox olacaq.